Yəni torpaqlarımızı azad etdik və azad olunan torpaqlarda bütün maraqlarımızı təmin etmək üçün də siyasi diplomatik prosesin içindəyik. Bizim digər ən böyük nailiyyətimiz isə Naxçıvanın Azərbaycanın ərazi əsas hissəsi ilə birbaşa əlaqəsinin olması olacaq. Ən azından bunu fikirdə artıq reallaşdırmışıq. Son görüşdə də bu fikir tamamilə real olacaq şəklində o razılaşmanın altına imza atıldı. Və Naxçıvanla Azərbaycanın birbaşa birləşəcəyi, məsəl üçün Bakıdan hər hansı bir nəqliyyat vasitəsinə minib, son stansiya Naxçıvandır deyəcəyimiz vaxt nə vaxt olacaq? Yəqin ki, bu haqda da düşünürsünüz. Materialınıza baxın. Qarabağ münaqişəsinin başa çatmasından sonra artıq bu bölgədə infrastrukturun qurulması, hər tərəfli inkişafı və Azərbaycanın əsas hissəsini Naxçıvanla birləşdirən nəqliyyat və kommunikasiyalar, eləcə də Mehri vasitəsilə Türkiyəyə nəqliyyat dəhlizinin açılması istiqamətində Rusiya ilə müzakirələr aparılırdı ki, elə ötən gün Moskvada baş tutan görüşdə üç ölkənin dövlət başçılarının imzaladığı bəyanat əsasında kommunikasiyaların açılması, nəqliyyat əlaqələrinin bərpası üçün ilkin olaraq işçi qrupun yaradılmasına start verildi. Burada təkcə dəmir yolu xətti deyil, eyni zamanda avtomobil yoludur. Bunlar bərpa olunmalıdır, şərtsiz. Yəni, Kars, İqdır, İqdır, Naxçıvan dəmir yolu və bu dəmir yolu xətti ilə yenə də həmən bu Mehri dəhlizi vasitəsilə Azərbaycan, Azərbaycanın əsas hissəsi Naxçıvan Muxtar Respublikası ilə, Türkiyə ilə və Rusiyanı da birləşdirən bir dəmir yolu xətti olacaq. Siyasi şərhçi İlqar Vəlizadə deyir ki, münaqişədən öncəki illərə kimi Bakıdan Naxçıvana, Mehri dəhlizi vasitəsilə Yerevana və oradan da Qars istiqamətini əhatə edən dəmir yolu xətti fəaliyyət göstərib. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdikdən sonra regionda yeni nəqliyyat layihələrinin icrasına başlanılacaq ki, bu da regionda son 10 illik ərzində tək Azərbaycan və ya regional deyil, həm də Avrasiya səviyyəli layihələrdən ən əhəmiyyətlisi olacaq. Bizim prezidentimiz də qeyd eləyib ki, bu dəhlizlərin açılması eyni zamanda Rusiyanı Türkiyə ilə birləşdirən bir nəqliyyat dəhlizləri olacaq. Yeni nəqliyyat dəhlizlərinin açılması Azərbaycan üçün nə vəd edir? Politoloq İlyas Hüseynov. Bu nöqtəyi nəzərdən Moskvanın vasitəçiliyi ilə həyata keçirilən görüşün nəticəsi Azərbaycanın milli maraqlarına uyğundur. Çünki Azərbaycan əsas hissəsi ilə Naxçıvan arasında əlaqənin qurulması gələcəkdə Türkiyə mallarının Rusiya bazarına, Rusiyada istehsal olunan malların Azərbaycan ərazisindən keçməklə Naxçıvanın da blokadadan çıxarılması ilə Türkiyə bazarlarına daxil olacaq. Buna görə də burada adları çəkilən tərəflər maraqlıdır və investor kimi, maliyyəçi kimi burada iştirak edə bilər. Beləliklə, bölgədə yeni nəqliyyat dəhlizlərinin açılması Azərbaycan üçün yeni tranzit imkanları yaratmaqla yanaşı, eyni zamanda şərq ilə qərbin arasında əməkdaşlığın Azərbaycan üzərindən keçirilməsini təmin etməklə ölkə iqtisadiyyatına mühüm dividendlər qazandıracaq. Rəşad Vəkiloğlu, İsa İsmailov, Space. Bəli, bütün bu perspektiv reallığa çevriləndən sonra Azərbaycandan sonra ən çox qazanan elə Türkiyə olacaq. Və bu boyda prosesdə qazanan tərəf Türkiyə olacaqsa, Türkiyə